Azərbaycanın bərpa olunan enerji layihələri gündəliyi çox iddialıdır. Euronews televiziyasına müsahibə verən Prezident İlham Əliyev vurğulayıb ki, 10 ilə ölkədə bərpa olunan enerjidən maksimum dərəcədə istifadə etmək və daxili bazarda təbii qaz istehlakını azaltmaq planlaşdırılır. Uzunluğu 3500 kilometr olan Cənub qaz dəhlizi artıq arzu deyil, reallıqdır və getdikcə daha çox ölkələr əhatə edir. Azərbaycanın təbii qazı yeni təyinat nöqtələrinə nəql etməyə imkan verən yeni interkonnektorlar var ki, bu da enerji təchizatının enerji təhlükəsi ilə bağlı məsələlərin coğrafiyasını tamamilə dəyişir. Prezident İlham Əliyev Euronews televiziyasına müsahibəsində Cənub qaz dəhlizinin nailiyyətləri və gələcək addımları barədə danışarkən qeyd edib ki, 10 il əvvəl bu layihəyə başlayan da bəziləri Azərbaycanın bunu həyata keçirə bilməyəcəyini düşünürdü. Lakin biz əzmliydik və bilirdik ki, bunu etmək mümkündür. Ancaq bizim geniş beynəlxalq əməkdaşlığa ehtiyacımız var idi. Ona görə də biz öz maliyyə imkanları ilə dəstək göstərmələri üçün aparıcı beynəlxalq maliyyə institutlarını dəvət edərək ölkələr arasında, şirkətlər arasında bu əməkdaşlığı qurmağa başladıq. 10 il bundan əvvəl başladılan təşəbbüsün yaxşı nəticələrini görəndə, əlbəttə ki, insan özünü hər zaman xoşbəxt hiss edir. Qazıntı yanacağı ilə zəngin ölkələr yaşlı enerjiyə keçiddə ön sıralarda olmalıdır. Azərbaycan neft-qaz satışından əldə etdiyi maliyyədən bərpa olunan enerjiyə sərmayə yatırmaq üçün istifadə edir. Bununla da bərpa olunan enerji layihələrinə töhfə verir. Dövlət başçısı qeyd edib ki, iqlim dəyişikliyinin fəsadları Xəzər dənizinin getdikcə dayazlaşması fonunda da özünü göstərir. Əgər bu problem göz ardı edilərsə, hər kəs əziyyət çəkəcək. Bu il ölkəmizin ev sahibliyi edəcəyi COP29 isə Azərbaycanın yaşıl enerji gündəliyinin və məsuliyyət hissinin bir hissəsini təşkil edir. Azərbaycanın bərpa olunan enerji layihələri gündəliyi çox iddialıdır. Beynəlxalq Maliyyə Korporasiyasının hesablamalarına əsasən, Xəzər dənizinin Azərbaycan sektorunda potensialı 157 gigavat təşkil edir. Biz artıq bu mühüm yolu qət etməyə başlamışıq. Biz ola bilsin ki, 10 ilə ölkədə bərpa olunan enerjidən maksimum dərəcədə istifadə etməyi və daxili bazarda təbii qazın istehlakını azaltmağı planlaşdırırıq. Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Nazirlərin 10-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində Nazirlərin 2-ci iclası zamanı Prezident İlham Əliyevin neft və qaza malik ölkələr günahlandırılmamalıdır ifadəsinə diqqət çəkən jurnalist bu məsələdə dövlət başçısının fikirlərini soruşub. Prezident qeyd edib ki, qazıntı yanacağı olan ölkələrə gəlirlərdən insanların ehtiyaclarını təmin etmək və yaşıl enerji gündəliyinə təkan vermək üçün necə istifadə etdiyinə görə qiymət verilməlidir. Bu məsələdə də Azərbaycan bir çox ölkəyə örnəkdir. Düşünürəm ki, bu bizim nailiyyətimizdir ki, biz neft və qaz ehtiyatları olan bir çox ölkənin üzləşdiyi neft lənətinə düçar olmamağı bacardıq. Biz nefti inkişafa çevirdik, sərvətin ədalətli paylanmasını təmin etməyə nail olduq. Son 20 ildə biz Azərbaycanda yoxsulluğun səviyyəsini 50%-dən 5% indirdik. Sizin Bakıda bugün gördükləriniz infrastrukturun tamamilə yeni inkişafı və insanların həyat səviyyəsinin yaxşılaşmasıdır.